Məlum olduğu kimi, üç tərəfli bəyanata əsasən noyabrın 25-dən Azərbaycan ordusunun bölmələri Kəlbəcər rayonuna daxil olub. Kəlbəcər Ermənistanla sərhəd rayonudur. Rayon şimalda Daşkəsən, Göygöl, Goranboy, şimal-şərqdə Tərtər, şərqdə Ağdam, Xocalı, cənubda Laçın rayonları ilə əhatə olunub. Kəlbəcər Azərbaycanın yüksək dağlıq rayonlarından biridir. Ən hündür zirvələri 3724 metrlikdə Camışdağ və 3616 metrlikdə Dəlidağda yerləşir. Əhalisi 1 yanvar 2020-ci il tarixə olan məlumata əsasən 77 min nəfərdir. Kəlbəcər toponiminin mənşəyi qədim türk dilində çay üstündə qala deməkdir. Kəlbəcər ən qədim insan məskənlərindən biri kimi tanınır. Bu ərazilərdə 30 min ildən çox tarixi olan qədim yaşayış məskənləri, 6 min il yaşı olan qaya təsvirləri, çöp şəkilli qədim türk əlifbası nümunələri aşkar edilib. Kəlbəcərdə türk qəbristanlığı adı ilə tanınan bir neçə qədim məzarlıq var. Bunların ən böyüyü Tirkeşəvənd, Zar və digər kəndlərin ərazisindədir. Qəbristanlıqlar müxtəlif əsrlərdə yaradılmış, forma və ölçüləri ilə bir-birindən fərqlənən at, qoç, sandıq qəbrüstü figurlar, başdaşı və günbəzlərlə zəngindir. Kəlbəcər qədimliyinə görə həm də Azərbaycanın ikinci qobustanı adlandırılır. Kəlbəcər rayonunda olan dağ qalaları içərisində ən əzəmətlisi Lex qalasıdır. Qala Qanlı kənd kəndi ərazisində Lev çayının sağ sahilindən 600 metrə yaxın məsafədə, meşəli uca dağ belində salınıb. Lex qalası 13-14. yüzilliklərin abidəsidir. Kəlbəcərdə dünya əhəmiyyətli iki tarix mədəniyyət abidəsi vardır. Onlar Gəncəsər və Xudavəng manastırlarıdır. Gəncəsər manastırı Qafqaz Albaniyası xristiyan memarlığının ən görkəmli abidələrindən biridir. Vəngli kəndi uzun müddət Alban Xaçın knyazlığının mərkəzi olub. Manastırın divarında daş üzərindəki epigrafik yazıda məlum olur ki, bu abidə Həsən Cəlal dövlə və anası Xorişə Xatun tərəfindən 1216-1238-ci illərdə inşa edilib. Xudavəng manastırı da dünya əhəmiyyətli memarlıq abidəsi kimi dövlət qeydiyyatına alınıb. Xudavəng və ya Dədəvəng manastırı Azərbaycan ərazisində ən böyük və gözəl manastırlardan biridir. Artıq bizim eranın ilk əsrlərində burada kiçik kilsə yaranmış. Onun yerində isə sonralar ilk orta əsrlərdə manastırın ən qədim tikililərindən biri olan bir nefli bazilika ucaldılıb. Arxeoloji tədqiqatlar göstərir ki, manastırın əsası 6-7 əsrlərdə qoyulub. Ümumiyyətlə, rayon ərazisi mədəniyyət abidələri və dini məbədlərlə zəngindir. Kəlbəcərdə ümumilikdə 51 tarix memarlıq abidəsi, 82 mədəniyyət evi və klub, 80 kitabxana, 1 musiqi məktəbi, 1 muzey fəaliyyət göstərib. Kəlbəcər Tarix Diyarşünaslıq Muzeyi 1982-ci ildə fəaliyyətə başlayıb. Muzeyin fondunu 25 mindən çox eksponat təşkil edib. Muzeyin həyətində qədim qəbrüstü qoç və at figurları nümayiş etdirilirdi. Kəlbəcər rayonunun erməni silahlı qüvvələri tərəfindən işğalı zamanı Kəlbəcər Tarix Diyarşünaslıq Muzeyinin fondu tamamilə məhv edilib. Kəlbəcər rayonu 1993-cü il aprelin 2-sində Ermənistan tərəfindən işğal edilmişdi. İşğal altında qalmış rayonun təbii sərvətləri uzun illər Ermənistan tərəfindən talan edilib. Ərazidə bioloji müxtəlifliyə, o cümlədən flora və fauna növlərinə, xüsusi mühafizə olunan təbiət ərazilərinə ciddi zərər vurulub. Ərazilərin yandırılması, su resurslarının çirkləndirilməsi, qiymətli ağac növləri ilə zəngin meşələr, eləcə də təbiət abidələrinin, ümumilikdə yeraltı və yerüstü təbii sərvətlərin məqsədli şəkildə talan edilməsi nəticəsində ekoloji tarazlıq pozulub. Bugün Kəlbəcəri tərk edən erməni əhalisi 1993-cü ildə rayonun işğalından sonra orada qeyri-qanuni məskunlaşıb. BMT-nin və ATƏT-in prinsiplərinə zidd olaraq 1999-cu ildən işğalçı Ermənistan Kəlbəcər ərazisində ermənilərin fəal məskunlaşdırılmasına başlayıb. Qeyri-qanuni yaşadıqları əraziləri, Azərbaycan torpaqlarını tərk edən ermənilər təhlükəsiz şəkildə, atəşə məruz qalmadan rahatlıqla bütün əşyalarını götürüblər. Azərbaycan ordusu onlara ərazini tərk etmək üçün bütün şəraiti yaradıb. Buna baxmayaraq Kəlbəcər həm də 21-ci əsrdə erməni vandalizminin əyani nümunəsinə çevrilib. Ermənilər buranı tərk edərkən evləri yandırıb, vandallıq edib, meşələrə od vuraraq, suları çirkləndirərək ekoloji fəlakət törədiblər. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, Azərbaycan Respublikasının dövlət bayrağı Kəlbəcər şəhərində
Dalaran Bahtali! Yaşasın Azerbaycan! Yaşasın Zenevar Başkomutan!